Ümumiyyətlə, Əli İnsanovun müxalifətin güruh qanadına qoltuq ağacı olması proseslərə biraz əyləncə qatır. Əlbəttə, bugün vəziyyət o həddə çatıb ki, güruh üçün fərqi yoxdur. O olmasın, bu olsun. Əsl komediyadır. Bu boyda bədii təyinlərdən, İsa Qəmbərin ünvanına deyilən təhqirlərin unudulmasından və ya taktiki olaraq unudulmasından sonra mənim yadıma elə məşhur o, o olmasın, bu olsun düşür. Məktibadın nəyi və harası? Rüstəm bəyə xoş gəlib ki, əziz qızı Mademoiselle Gülnazı ona ərə verir. Gözəlliyi, xeyr, ərz elədim ki, məktibat çirkindir. Cavanlığı, xeyr, məktibat qocadır. Bəs nəyi? Bəlkə malı, pulu, dövləti? İndi Üzeyir Hacıbəyovun sözü olmasın, Rüstəm bəyin, pardon, İsa bəyin, Əli İnsanovun harası və ya nəyi xoşuna gəlib ki, gül kimi müsabatı Madmazel Gültəkin qarışıq İnsanova verir. Vəzifəsi yox əlbəttə. Adam 14 ildir ki, işdən qovulub. Siyasi təmizliyi yox. Ona görə ki, Cəmil Həsəninin sözü ilə desək, İnsanov Əli xirtdəyəcən korrupsiyanın içindədir. Gözəliyi, yaraşığı yəqin ki, yox. Əxlaqı əlbəttə yox. Onu təcridxanada saxlayanlar yaxşı xatırlayırlar ki, adam necə iyrənc olub və hansı idbar yollarla bir kişi kimi özünü formada saxlamağa çalışıb. Hələ biz bağ evindəki qırmızı otağı demirik. Bəs onda nəyi? Bəlkə ona görə ki, başqaları şərab içəndə o çay içib. Yox, yox, yox. Yaxşı, bəs onda nəyi axı? Səbəbini tapdıq. Varı dövləti. Daha doğrusu, artıq yoxu dövləti. Hər halda baxaq. Və müsavatın, isavatın, əlevatın və başqa vatların ümid etdiyi yeni irsdən feyziyab olaq. İnsanov yox ha, İrsanov. İndi isə ötən həftə qaldığımız yerə qayıdırıq. Demişdim ki, keçmiş Səhiyyə Nazirinin dövlətinin ərazi bütövlüyü ilə sizi tanış etməkdə davam edəcəm. Buyurun. Əli İnsanovun qeyri-qanuni olaraq özəlləşdirdiyi, əslində zəbt etdiyi əmlakların siyahısının ardını oxuyuruq. Bakı şəhəri, Nəsimi rayonunda, Mirəli Qaşqayı küçəsi 76 ünvanında yerləşən Axundov adına Milli Elmi Tədqiqat və Tibbi Profilaktika İnstitutunun Tibbi Parazitologiya Klinikasının 702,2 kvadrat metr qeyri-yaşayış və 1008,7 kvadrat metr torpaq sahələri. Nəsimi rayonunda Rəşid Behbudov küçəsi 80 ünvanındakı İnformatika və Statistika İdarəsinin məlumat mərkəzinin yerləşdiyi 821,7 kvadrat metr qeyri-yaşayış sahəsi. Binəqədi rayonu Mir Cəlal küçəsində yerləşən 9 saylı şəhər poliklinikasının yardımçı binasının 91,4 kvadrat metr qeyri-yaşayış sahəsi. Yenə həmin rayonun Mir Cəlal küçəsində yerləşən 21 sayılı uşaq poliklinikasının yardımçı binasının 176,5 kvadrat metr qeyri-yaşayış və 680 kvadrat metr torpaq sahələri. Nəsimi rayonu Azadlıq prospekti 114, adamın üstündə Allah var, Əli İnsanov azadlıq sevər olub. Bu prospektdə Respublika Xalq Təbabəti Mərkəzinin 894,4 kvadrat metr qeyri-yaşayış sahəsi. Nəsimi rayonu Bakıxanov küçəsi 42 ünvanında yerləşən 5 sayılı şəhər poliklinikasının 148,4 kvadrat metr qeyri-yaşayış sahəsi. Əliyev adına təsərrüfat hesablı poliklinikanın Nəsimi rayonu Bülbül prospekti 43 ünvanında yerləşən 69,2 kvadrat metr qeyri-yaşayış sahəsi. Nəsimi rayonu çoxdur. Hələ 98-2000-ci ildə adam hiss edirmiş ki, bizdə nə vaxtsa hansısa il Nəsimi ili olacaq. Ona görə də dərisini soyurmuş dövlətin. Bakı şəhəri Nizami rayonu Qara-Qarayev prospekti 84 ünvanında yerləşən Bakı şəhər 17 sayılı uşaq poliklinikasının 37,4 kvadrat metr qeyri-yaşayış sahəsi. Nəsim ilinə İnsanovun daha bir tövbəsi. Deməli, Nəsimi rayonu Məhrəmov küçəsi 37 ünvanında yerləşən 12 sayılı uşaq poliklinikasının 196,5 kvadrat metr qeyri-yaşayış sahəsi və 244,8 kvadrat metr torpaq sahəsi. Bax belə. Hələlik burada saxlayaq. Gələn dəfə siyahını davam etdirəcəm. Əli İnsanov
öz fərdi dövlətinin ərazi bütövlüyünün pozulmasından və həbs edilməsindən bütün bunlara görə narazıdır, hörmətli tamaşaçılar. Və qoşulub qara güruha. Ara bir də bəyanat verir. Təhdid edir, təksib edir. Ay, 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 ay. Vəzifə səlahiyyətlərindən sui-istifadə etməklə külli miqdarda dövlət əmlaklarını mənimsəmə, qanunsuz hərəkətlərə rüşvət alma, məhkəmənin qanuni qüvvəyə minmiş qərarlarını qəsdən icra etməmə və s. cinayətlərinə görə məhkum olunmuş. Bugün isə azadlıqda Məmmədəmin Rəsulzadənin adını biabır etməklə məşğul olan Əli İnsanov öz korrupsiya əməlləri barədə bizim efirdə yayımlanmış faktları inkar eləməyə hansısa saytda cəhd göstərib. Əli İnsanovun məntiqsiz müqaviməti, ay mən eləməmişəm, cibimə qoyublar, 6-cı barmağımdır tipli, dırnaqarası müdafiəsi baş prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsində ibtidai istintaq aparmaqla məhkəməyə göndərilmiş 76-932 nömrəli cinayət işinin bu materialları ilə təksib olunur. İnsanov Əli Binnətoğlu, Real TV kanalında ona məxsus evlərdə aparılmış axtarış istintaq hərəkətlərinin gedişinə dair video görüntülərdə göstərən əşyaların çoxunun 10 evində heç vaxt olmadığını, evində tərtib olunmuş və ailə üzvləri tərəfindən də imzalanmış axtarış protokolunun bir hissəsinin güya yoxa çıxdığını, şəxsi arxivin isə məhv edildiyini, istintaq dövründə müdafiəçilərinin bu barədə vəsatətlə müraciət etdiyini bildirir. Əslində isə Əli İnsanovun yaşayış evləri və digər saxlanıc yerlərində axtarış istintaq hərəkətləri Azərbaycan Respublikasının cinayət prosessual qanunvericiliyinin tələblərinə müvafiq qaydada məhkəmə qərarları əsasında hal şahidləri və digər şəxslərin, o cümlədən Əli İnsanovun ailə üzvlərinin iştirakı ilə aparılmaqla istintaq hərəkətlərinin gedişi və nəticələri müvafiq qaydada rəsmiləşdirilib, tərtib edilmiş protokolların hər bir səhifəsi istintaq hərəkətlərinin iştirakçıları tərəfindən imzalanmaqla qeydiyyata alınıb, səhifələrin eləcə də protokollardakı mətnlərin ardıcıllığının pozulması halları mövcud deyil. Belə ki, Əli İnsanovun Bakı şəhəri Cəfərxəndan küçəsi 50 saylı evində axtarış, Bakı şəhəri Nəsimi rayon məhkəməsinin 20 oktyabr 2005-ci il tarixli qərarı əsasında keçmiş Milli Təhlükəsizlik Nazirliyinin İstintaq Baş İdarəsinin xüsusilə mühüm işlər üzrə baş müstəntiqi Qasımov tərəfindən aparılmaqla istintaq hərəkətində hal şahidləri qismində 102 nömrəli Mənzil Kommunal İstismar İdarəsinin işçiləri Bakı şəhəri Xətai rayonu Gəncə prospekti ev 20A Mənzil 55-də yaşayan Hidayətov Faiq Nurəddin oğlu, Bakı şəhəri Biləcərə qəsəbəsi Hüseynov küçəsi 106A ünvanında yaşayan Əlişov Şamil Xasayoğlu və Əli İnsanovun arvadı Roza İnsanova oğlu Vidadi İnsanov iştirak edib. Protokolun surəti də sonunculara təqdim olunub. Novxanı Bağ massivində yerləşən onun özünə və oğlu Vidadi İnsanova məxsus evlərdə axtarış Bakı şəhəri Nəsimi rayon məhkəməsinin 20 oktyabr 2005-ci il tarixli qərarı əsasında keçmiş Milli Təhlükəsizlik Nazirliyinin İstintaq Baş İdarəsinin baş müstəntiqi Məmmədov tərəfindən aparılmaqla istintaq hərəkətində hal şahidləri qismində Novxanı kənd icra nümayəndəsi işləyən həmin kənddə yaşayan Əliyev Balaəli Əli Kövsəroğlu, Novxanı kənd icra nümayəndəsinin müavini vəzifəsində işləyən Novxanı qəsəbəsi Abu Zərif küçəsi ev 30-da yaşayan Əliyev Zakir Rəsuloğlu və İnsanov Vidadi Əlioğlu iştirak edib, protokolun surəti sonuncuya təqdim olunub. Şüvəlan qəsəbəsində yerləşən bağ evlərində axtarış, Bakı şəhəri Nəsimi rayon məhkəməsinin 20 oktyabr 2005-ci il tarixli qərarı əsasında keçmiş MT-nin İstintaq Baş İdarəsinin müstəntiqi Murtuzov tərəfindən aparılmaqla istintaq hərəkətində hal şahidləri qismində heç yerdə işləməyən Şimal Dres qəsəbəsi Lev Starçuk küçəsi ev 3-də yaşayan İmanov Kazım Kamiloğlu, Şüvəlan qəsəbəsi internat məktəbində hərbi hazırlıq müəllimi işləyən Şimal Dres qəsəbəsi Lev Starçuk küçəsi ev 18 mənzil 12-də yaşayan Əhmədov Rizvan Asifoğlu, Şüvəlan qəsəbə icra nümayəndəsi, həmin qəsəbədə Füzuli küçəsi ev 79A ünvanında yaşayan Maniyev İzrətullah Əliyev oğlu iştirak edib. Protokolun surəti də sonuncuya təqdim olunub. Mərdəkan qəsəbəsində yerləşən bağ evində axtarış Bakı şəhəri Nəsimi rayon məhkəməsinin 20 oktyabr 2005-ci il tarixli qərarı əsasında keçmiş MT-nin İstintaq Baş İdarəsinin müstəntiqi Hüseynov tərəfindən aparılmaqla İstintaq hərəkətində hal şahidləri qismində Mərdəkan bələdiyyəsinin mütəxəssisi, Mərdəkan qəsəbəsi Baba Əliyev küçəsi ev 3, mənzil 9-da yaşayan Hacızadə Cavid Abdulloğlu, Mərdəkan qəsəbə icra nümayəndəsinin müavini, həmin qəsəbədə Baba Əliyev küçəsi ev 1, mənzil 27-də yaşayan Mübilov İlqar
Şahbalıoğlu və bağda gözətçi işləyən, Buzovna qəsəbəsi Məmmədov küçəsi ev 14A, mənzil 22-də yaşayan İsmailov Rıza İbrahimoğlu iştirak edib, protokolun sürəti də sonuncuya təqdim olunub. Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin inzibati binasında yerləşən xidməti iş otağında axtarış Bakı şəhəri Nəsimi rayon məhkəməsinin 20 oktyabr 2005-ci il tarixli qərarı əsasında keçmiş MTN İstintaq Baş İdarəsinin baş müstəntiqi Əliyev tərəfindən aparılmaqla İstintaq hərəkətində hal şahidləri qismində Səhiyyə Nazirliyinin həkimləri təkmilləşdirmənin üstündə baş laborant vəzifəsində işləyən Bakı şəhəri Talstoy küçəsi ev 101 mənzil 8-də yaşayan Babayev Əli Kamiloğlu, heç yerdə işləməyən Bakı şəhəri Yeni Günəşli qəsəbəsi Massiv D ev 12 mənzil 28-də yaşayan Şahmarov Eldəniz Etibaroğlu və Səhiyyə Nazirinin köməkçisi vəzifəsində işləmiş Bakı şəhəri Heydərov küçəsi ev 11 mənzil 5-də yaşayan Vəliyev İmran Telmanoğlu iştirak edib. Protokolun sürəti də sonuncuya təqdim olunub. Azərbaycan Respublikası Səhiyyə Nazirliyi ağciyər xəstəliklərinin üstündəki xidməti iş otağında axtarış Bakı şəhəri Nəsimi rayon məhkəməsinin 20 oktyabr 2005-ci il tarixli qərarı əsasında keçmiş Milli Təhlükəsizlik Nazirliyinin əməkdaşları Sadıqov və Rəsulov tərəfindən aparılmaqla istintaq hərəkətində hal şahidləri qismində ağciyər xəstəliklərinin üstündə işləyən Bakı şəhəri Xətai rayonu Məhəmməd Adi küçəsi ev 21 mənzil 100-də yaşayan Əhmədov İlqar Allahverən oğlu Bakı şəhəri Nəsimi rayonu Behbudov küçəsi ev 46 mənzil 24-də yaşayan Səfərov Vüqar Ələtinoğlu və ağciyər xəstəliklərinin üstünün baş həkimi Mustafayeva Leyla İbrahim qızı iştirak edib. Protokolun sürəti sonuncuya təqdim olunub. Xızı rayonu Xızı qəsəbəsində yerləşən evində axtarış Bakı şəhəri Nəsimi rayon məhkəməsinin 22 oktyabr 2005-ci il tarixli qərarı əsasında keçmiş MTN-in İstintaq Baş İdarəsinin müstəntiqi Murtuzov tərəfindən aparılmaqla İstintaq hərəkətində hal şahidləri qismində təqaüdçü Xızı qəsəbəsində yaşayan Quliyev Ziyadxan Elyazoğlu, heç yerdə işləməyən Xızı qəsəbə sakini Hüseynov Həsən Allahverdioğlu və həmin evin mühafizəçisi qəsəbə sakini Babayev Salman Telmanoğlu iştirak edib. Protokolun sürəti də sonuncuya təqdim olunub. Xızı rayonunun Qızıl Qazma kəndində yerləşən evdə axtarış Bakı şəhəri Nəsimi rayon məhkəməsinin 22 oktyabr 2005-ci il tarixli qərarı əsasında keçmiş Milli Təhlükəsizlik Nazirliyinin İstintaq Baş İdarəsinin müstəntiqi Hüseynov tərəfindən aparılmaqla İstintaq hərəkətində hal şahidləri qismində Kapital Bank Xızı rayon filialının nəzarətçisi Xızı rayonu Xələnc kəndində yaşayan Şahverdiyev Soltan Həmid Cavanşıroğlu, Xələnc bələdiyyəsinin üzvü, həmin kənddə yaşayan Məlikov Ağamirzə Hüseynoğlu və Xındıxan kənd icra nümayəndəsi vəzifəsində işləyən həmin kənddə yaşayan Şahverdiyev Cavanşir Ağadadaşoğlu iştirak edib, protokolun sürəti də sonuncuya təqdim olunub. İstər ibtidai istintaq, istərsə də çox sayılı məhkəmə baxışları zamanı Əli İnsanov və ya onun müdafiəçiləri heç vaxt evlərində aparılmış axtarış istintaq hərəkətləri zamanı götürülən predmetlərin ona məxsus olmaması, axtarış protokolunun bir hissəsinin yoxa çıxması barədə vəsatət və ya ifadə ilə çıxış etməyib. Eyni zamanda axtarış və götürmə istintaq hərəkətləri zamanı ona məxsus şəxsi arxiv götürülməyib. Növbəti verilişlərimizdə biz sizə istintaq hərəkətləri zamanı hal şahidləri qismində iştirak etmiş şəxslərlə müsahibələr təqdim edəcəyik. Hələlik isə daha bir neçə fakt. 20-23 oktyabr 2005-ci il tarixlərində Əli İnsanovun yaşadığı Bakı şəhəri Cəfərxəndan küçəsi 50 sayılı evdə, Novxana qəsəbəsindəki bağ evində, Mərdəkan qəsəbəsi Şimali Qresdə yerləşən bağ evində, Mərdəkan qəsəbəsi Tağıyev küçəsində yerləşən bağ evində, Xızı rayonunun Xızı qəsəbəsində və Qızıl Qazma kəndindəki bağ evlərində, İnsanovun Səhiyyə Nazirliyində və ağciyər xəstəliklərinin üstündəki iş otaqlarına axtarışlar keçirilib və müxtəlif adda çoxlu qızıl zinət eşyaları, 8.984 manat, 1.309.295 Amerika Birləşmiş Ştatları doları və 884.475 avro məbləğində pul götürülüb. Götürülmüş qızıl zinət əşyalarına mütəxəssislərin iştirakı ilə baxış keçirilərək protokollaşdırılıb. Kompleks məhkəmə, əmtəşünaslıq, kriminalistik, balistik ekspertizalar təyin edilərək rəylər alınıb. Ədliyyə Nazirliyinin Məhkəmə Ekspertiza Mərkəzində və Azər Ekspertiza Birliyində keçirilmiş zərgərlik məmulatlarının kriminalistik və əmtəşünaslıq ekspertizasının 22 may 2006-cı il tarixli 27-24-25 nömrəli və 15 noyabr 2006-cı il tarixli 864 nömrəli rəyləri ilə Əli İnsanova məxsus olan və axtarış zamanı aşkar edilərək götürülmüş qızıl zinət əşyalarının dəyərinin 1 milyon
40.486 Azərbaycan manatı olduğu müəyyən edilib. Eyni zamanda zərgərlik məmulatlarının kriminalistik və əmtəşunaslıq ekspertizasının 28 noyabr 2006-cı il tarixli rəyi ilə Əli İnsanova məxsus olan və axtarış zamanı götürülərək ekspertiza tədqiqatına təqdim olunmuş 7 ədəd bıçaq, xəncər və kortik tipli soyuq silah hesab olunmayan suvenirlərin dəyəri 170 manat qiymətləndirilib. Əli İnsanov və müdafiəçiləri müvafiq istintak hərəkətlərinə əsasən onun evlərindən götürülmüş, eləcə də xarici ölkə banklarında aşkar edilmiş külü miqdarda pul vəsaitlərinin, qızıl zinət əşyalarının, insanovin dərman vasitəsinin satışından əldə olunmuş gəlir hesabına əldə edildiyini və həmin gəlirdən Azərbaycan Respublikasının dövlət büdcəsinə vergi ödədiyini bildirdiklərindən, sonuncunun vergi ödəyicisi kimi qeydiyyatda olduğu müddət ərzində əldə etdiyi gəlir istər ibtidai istintaq, istərsə də məhkəmə istintaqı zamanı araşdırılıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin 18.6.2015-ci il tarixli qərarı ilə müəyyən edilib ki, Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin 13 fevral 2015-ci il tarixli 03-19-1233 nömrəli məktubuna əsasən İnsanovin dərman vasitəsi Səhiyyə Nazirliyində 2006-cı ilə qədər qeydiyyatda olub, dərman vasitələri haqqında qanunun tələblərinə uyğun olaraq dərman vasitələrinə verilən şəhadətnamənin müddəti 5 il təşkil etdiyindən sonradan satışa yol verilməyib. İnsanovin dərman vasitəsi 1993-98-ci illərdə Hindistanda, 1998-ci ildən etibarən isə Türkiyə Respublikasında Haver İlaç Əzzaçılıq Fabrik tərəfindən istehsal olunub, Respublikaya 5000 qutu gətirilib və pərakəndə satış qiyməti cəmi 3 manat olub. Vurtut 3 manat. Azərbaycan Respublikası Vergilər Nazirliyinin 4-cü ay 2015-ci il tarifi məktubuna görünür ki, İnsanov Əli Binnətoğlu 12 fevral 1998-ci il tarixdə 140-041-466 nömrəli vöyünlə fərdi sahibkar kimi vergi uçotuna alınıb, 8 fevral 2005-ci ildə ona 14-00-49-30-62 nömrəli yeni vöyün verilib. Vergi ödəyicisinin fəaliyyət növü, təbii və texniki elmlər sayəsində sair tədqiqatlar və işləmələr biotexnologiyalardan başqa ibarət olub. 19-9-cu ay 2008-ci il tarixdə Əli İnsanovun vergi uçotundan çıxması barədə ərizəsi vergi orqanına daxil olub. Lakin şəxsi hesab vərəqəsində 80.242.98 məbləğində vergi borcu olduğundan onun vergi uçotu vergi orqanı tərəfindən ləğv edilməyib. Əli İnsanov tərəfindən vergi ödəyicisi kimi uçota alındığı tarixdən 2004-cü ilədək olan dövr ərzində gəlir vergisi bəyannaməsi təqdim edilməyib. 2004-cü il üzrə təqdim edilmiş gəlir vergisi bəyannaməsi isə vaxtında təqdim olunub. Bəyannamədə gəlir mənbələri açıqlamadığından İnsanovin dərman vasitəsinin satışından əldə edilmiş gəlir müəyyən edilməsi mümkün olmayıb. Əli İnsanov tərəfindən vergi ödəyicisi kimi uçota alındığı tarixdən büdcəyə cəmi 145.403.10 məbləğində vergi ödənilib. 2004-cü ilə dair təqdim edilmiş gəlir vergisi bəyannaməsində gəlirləri 196.200 manat, xərcləri 8.610 manat 10 qəpik. Vergiyə cəlb olunan gəlir isə 187.589 manat 90 qəpik olmaqla 64.094 manat 10 qəpik gəlir vergisi hesablanıb. Hazırda vergi ödəyicisinin şəxsi hesab vərəqəsində 80.242 manat 98 qəpik məbləğində vergi borcu mövcuddur. Arda olacaq. Ay insan, ay insanov, ay keçmiş nazir, biz burada oyun oynamırıq. Dediyimiz hər söz faktlar və sənədlərlə öz təsdiqini tapır. Tamaşaçılarımız arasında isə insanov və onun kimləri tanımayanların olduğunu güman etdiyimizdən bu mövzuda daha bir neçə veriliş hazırlayacağıq. Əməli başlı yoruldu.